Salam əziz izləyicilər və fikirli kanalın takipçiləri. Bugün sizlere yine bomba kimi video qarşınızdayam. Qarabağ tarixi oyuna çıxacaq. Oxu.az xəbər verir ki, Qarabağın ilk dəfə beynəlxalq turnirin playoff mərhəsində mübarizə aparacaq. Ağdam komandası Fransada Marsilin qonağı olacaq. Hal-hazırda Fransa çempionatının ikincisi olan Marsil ilə ilk oyun bütün taleyini müəyyənləşdirmək baxımından böyük önəm daşıyır. Qarabağda qeyd edim ki, 3 zədəli var. Marsildə isə yarım müdafiəçi Valentin Rangier Avropa Ligasının qrup mərhələsində qırmızı vərəq aldığından meydana çıxa bilməyəcək. UEFA Avropa Konferans Ligası Playoff mərhələsi ilk oyun 17 fevral akşam 00:00'da Marsil, Fransa, Qarabağ, Azərbaycan komandaları qarşı-qarşıya gələcək. Qeyd edim ki, hakimlər isə belədir. Nikola Dabanovic, Milovan Cukic, Vladan Todorovic, Miloš Boškovic. Hamısı Montegoro'dandır. Marsil Vladorum stadionunda bu qarşılaşma baş verəcək. Oynayamayacaqlar belədir. Listəsini sizlər için açıqlayıram. Luis Enrique, Valentin Rangier Marsil komandasındadır. Hər ikisi Marsil komandasındadır. Qarabağ klubunda isə Abbas Hüseynov, Bədavi Hüseynov, Şəhruddin Məmmədəliyev oynaya bilməyəcək. Hər üçü Qarabağ komandasındadır. Qeyd edim ki, bu oyunu canlı olaraq fikirlaz.com saytından izləyə bilərsiniz. Kanalın hər zaman kimi canlı linkini videonun altına yerləşdirəcək. Ona klik edərək canlı oyunu qaçırmayın. Xahiş edirəm kanalımıza abunə olmayı və bəyənməyi unutmayın ki, daha çox belə faydalı videolarla sizin qarşınızda olaq.